Türkanla Pərvizin bu görüntüləri müzakirə yaratdı. Kanala abunə olmağı unutmayın. Məşhur duet ortaqları meyxanaçı Pərviz Bülbülə ilə müğənnə Türkan Vəlizadənin görüntüləri maraq yaradıb. Milaz xəbər verir ki, onların qonaq olduqları rəngarəng səhər verilişində səhnə arxası görüntüləri yayılıb. Türkan Vəlizadənin meyxanaçı ilə səmimi davranışları diqqət çəkib. Onun bu zarafatına abacı Zaur Nəbioğlu da biganə qalmayıb. Sözü gedən görüntülər sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Bəzi izləyicilər müğənninin bu davranışını tənqid ediblər. Sözü gedən görüntüləri sizlərə təqdim edirik.